Bir əsgərin arxasına şlanq yer edib, şlanqın o biri ucunu o biri əsgərin ağzına qoymaq, əsgərin arxasında armatur yer etmək, əsgərin arxasında reyka soxmaq, ayaq soxmaq. Ay kişilər, başa düşün, bu. Bunun bir adı yoxdur. Burada nə düşmən, bu adam psixik xəstədir bu adamlar ya. Ya da bunlar elə bir millətin nümayəndələridir ki, bizdə intiqam alırlar. Kimdir bunlar? Kimdir bunlar? Araşdırıb tapmaq lazımdır. Bunları bu əməlləri etməyə sövq edən nədir? Hansı hisslərdir? Erməni erməniliklə belə bir oğra şərakət eləmiyib, kişilər. Erməni düşmən kimi rəftar öldürür. Diri-diri batdırılan Azərbaycan əsgəri olub, kişilər. Xəbəriniz varmı? Getdiniz elə şeylər asılır ki, otom təhsilə gəldik, ilahi, bu ordu necə qalib gəlib bu müharibədə? Mən şəxsən inanmıram. Mən inana bilmirəm ki, bu qədər alçaldıcı hərəkətlərə vəhşiliyə məruz qalan bir ordu necə qalib gəlib?